Özünü təqdim edin. Mən Allah verdiyi vəyi Boranoğlu, Çulukən sakini. Mənim iddiam İsmailov Xaliq barəsindədir. Mənim evladımın evinin qarşısında qonşu olaraq yaşayır. Yolu bələdiyyə tərəfdən verilmiş vətəndaşlar üçün yolu zəbt edib. Xahiş edirəm sizdən, devlet başçısından, orqanlardan xahiş edirəm bu cinayətkarı tədbirini görəsiniz. Bu insan deyir, mən heç kimi tanımıram, bu yol mənimdir, heç sən bu yoldan hərlənə də bilmərsən. Mən də müraciət eləmişim polisə, Daxil İşlər Nazirinin 102 xidmətindən istifadə eləmişəm. Ona görə istifadə eləmişəm ki, özümün təhlükəsizliyimi qorumağına köməklik eləsinlər və evladlarımın. Mənim evladım 12 ildir vətən yolunda döyüşür. Amma bu, Rusun əsgərindən qaçıb gəlib gizlənib də, hələ qeydiyyata da bir neçə müddətdə gizlənmişdir. Torpağın qorunmasında heç birisində iştirak edəməyibdir. Amma bu günləri burada bizə yaşamamıza mane olur, bizi təqir eləyir, bizə müqamət göstərir. Deyir ki, mənim qarşıma heç kim çıxa bilməz, heç kimi tanımıram, heç bir hökumətdə tanımıram. Niyə, səbəb nə göstərir? Səbəb onu göstərir ki, yaqın ki, bu adam hansısa qüvvəyə arxasını çörüb, hansısa qüvvədən istifadə eləyir, öz kiməsə də arxayın olubdur. Mənə də belə müqamət göstərir. Özüm də döyüşçü olmuşam, 92-ci ildə uşaqlarım da hal-hazırda döyüşdədir. Ön cəbhədə xidmət eləyirlər. Öz vətən... Nə kimi problem yaradır bu qarşı tərəf? Mənim gəliş-gedişimə problem yaradır bu vətəndaş. Gəlirəm darvazamın ağzında bir iş görmək üçün mənə məna yaradır. Bu, baxın, bu toğladır. Toğla da evin birbaşa mizi. Bu sizin evinizdə bu görkən? Evə. Sizin evinizdir? Bəli, bu bizim evimizdir, mənim evladımın evidir. Hansı ki, hərbədə xidmət eləyir. Bu da bu kimindir? Bu da İsmailov Xalqın mal toğlasıdır. Buradan da evə. Neçə dəfə müraciət eləmişəm ki, bu evdə yaşamaq mümkün deyil. Bu evdə üfunət var, malın mizi var, peyni var, mirçək içəri dolur, körpə uşaq var. Yəni, bunun qarşısını almaq lazımdır. Qapıda işləyirəm, söz atır. Gedir onun örgədir, məndən sataşdırır. Bu, hansı fikirlə, nəyə qulluq eləyir, nə arır, hökumət mənim qarşısını alsa xaric edir. Bu nə üçün qoyulub bu bura qapı? Bu mal heyvandır, buradan çıxır, buraları batıra-batıra gedir, peyni yığırdı, ora ekologiyaya müraciət eləmişəm, gəlib tədbir görür. Amma burada mənim bugün yaşamam çox çətindir. Çox çətindir ki, İsmailov Xaliq tərəfdən. Baxın, bu yolları görür, nə bura qoyubdur, bağlayır, deyir ki, gəlməyin, bura getməyin, buralar mənimdir, mən burada rek edəm. Bunun kim olduğum? Hətta gedib qonşu, başqa qonşu ilə də tutaşır ki, buralar ərazilər mənimdir. Bu kimdir? Bunu qarşısını almaq lazımdır. Bunu yoxlamaq lazımdır ki, bu kimdir? Kimlə hərəkət edir? Hansı banditizm ilə hərəkət edir bu? Və mənim uşaq nəvələrim buradan gəlir, gedir məktəb zamanı, gedə bilmir, iqtisada çıxdı, mal heyvan gəlir, uşağın üstünə, körpə uşaqdır, birinci sinifə hal-hazırda hazırlığa gedir. Onu gələcəyə, bu məktəbə getməyə gəlməyə çox çətindir. Xahiş edirəm, onun qarşısı alınsın. Sizdən artıq dərəcədə xahiş edirəm. Orqanlara xahiş edirəm ki, Daxil İşlər Nazirinə müraciət edirəm ki, xahiş edirəm, onun qarşısı alınsın. Biz təhlükə yaşayırıq. Mən vətən uğrunda canımı qoyub gəlmişəm, evladlarım da hər ikisi. İki evladım var, ikisi də 12 ildir döyüşdədir. Soruşun görək, bu nə xidmət eləyib, hara xidmət eləyib. Azərbaycan vətəndaşıydı, yaxşı olanlar hamısı getdi, şəhid oldu. Gedəydi, o da ya, olmayıydı, gələydi. Sağ salamat gələydi, amma getmədi, qaçdı gizləndi. Mən artıq dərəcədə yekun ölkə prezidentimizdən, Mehriban xanımdan, mənim təhlükəsizliyimi qorunmasına xahiş edirəm. Qorunmasına köməklik eləsinlər. Mənim evlatlarım hal-hazırda hərbidə də evə gələ bilmir, uşaqları hamısı qalıb yəsiz. Yəni bu adamdan mənim təhlükəsizliyindən bizi qoruyur.